Salam əziz kanal izləyiciləri, bu gün sizləri Binəqədi qəsəbəsindən salamlayırıq. Marşrut dayanacağına yaxın gördüyünüz kimi belə bir gözəl həyət evimiz satılır. Evimiz 4 otaqdan ibarətdir. Həyətinin görünüşü ətraflı çəkib sizlərə göstərirəm. Belə bir gözəl həyətinin görünüşü var. Marşrut dayanacağına yaxın, çox səliqəli 4 otaqlı ev satılır. Evimizin həyətindəki gördüyünüz kimi belə bir bisetkasıdır. Çox geniş. İstəsəz letni kuxuna da eləyə bilərsiniz burada. Həyətinin görünüşü. Evimiz 8 daş kürsüdədir. Daxil olduq evimizin içərisinə. Evin belə bir giriş hissəsi var. Sol tərəfdə yerləşir evin belə bir geniş mətbəx hissəsi. Burada isə əlavə belə bir yataq otağı. Evimizin sanuzeli. Bütün aksesuarlar ev sahibi tərəfindən qoyulub təhvil veriləcək. Burada isə əlavə belə bir yataq otağı. Burada isə deski yataq otağı və evimizin qonaq otağı. Evimiz yerləşir Binəqədi qəsəbəsində marşrut dayanacağına yaxın 4 otaqlı gördüyünüz kimi belə bir şəxsi tikili evimiz satılır. Bu evlə bağlı, qiymətlə bağlı kimin sualları varsa yalnız bizimlə aşağıdakı nömrələrlə mütləq əlaqə saxlasın. Sağ olun, salamat qalın.